Hörümçəklər nanənin iyindən xoşlanmırlar. Onları evdən uzaq tutmanın yolu, sprey qabına su və nanə yağı dolduraraq evlərin hər küncünə püskürtmək lazımdır. Hörümçəklərdən xilas olmağın yollarından biri də evi daima təmiz saxlamaqdır. Çünki hörümçəklər ən çox tozlu və hərəkətsiz qalan hissələrdə toruğurlar. Evi təmizlədiyiniz suya az miqdarda sirkə qatsanız, sirkəli su deyən nahiyədə hörümçək yuva qurmaz. Evinizdə şiş saxlamaqla siz hörümçəklərdən xilas ola bilərsiniz. Hörümçəklərdən xilas olmağın ən yaxşı yolu onları evə buraxmamaqdır. Əgər sizin həyətinizdə ağaclar, güllər varsa, o zaman hörümçəyin sizə yaxın olma ehtimalı daha çoxdur. Belə ki, hörümçəklər ən çox ağac yarpaqlarının xəzərlərin arasında toplanır. Limon qabağını rəndəliyib, hörümçəklərin tor vurduğu yerlərə səpmək də siz hörümçəklərdən qurtara bilərsiniz.